Sponsor Azad Hayat, Narkomaniya və Alkoqalizmin Müalicəsi Mərkəzi. Çıxanda şəhərə hamı özünə Karol deyirdi, amma mən həqiqi Karol olmuşum da. Yəni bunu bilənlər bilir, şəhərdə elə yerlər var idi. Biz oradan keçdiyimiz yerdən yarım saat Peridonun maklatkanın iyisi getmirdi. Qardaş, nəsə dedilər ki, arabala səninlə sürmək istəyir, plan 5000, 500 manatdan. Mən Bakı şəhərində mənim qədər maşın sürən olmayıb. Mənim qədər, yəni qonqada, qonqanı deyirəm ki, yəni sürüşlər təyin eləminə olmayıb. Ən pis sürüşləri biz sürmüşük. Ən acımasız sürüşlər bizdə olub. Avaralıqdır bu. Yəni biz necə konkret bədənimdə mənim salamat yeri yoxdur. Hamısı cırıq-cırıq, dağım-dağım. Qorxmamışam, maşın sürəndə həzz almışam. Mən qorxmurdum ki, burdan keçərəm mənə nəsə olar, əzilərəm, maşınım əzilər. Allahın da olsun maşını kəsib çıxardıblar mənim maşının içindən ki, əmələ gəlməyib, heç yerdən çıxarda bilməyiblər. Həyat buydu da, bizim üçün biz nədir? Bu gün varsan, səhər yoxsan, buydu. Valla biz avtoş olmamışıq, Qurana. Mən avtoş nədir, mən bilmirəm. Avtoş nə demək? Nə mənaya gəlir? Kim çıxardı bu sözü? Avtoş. Mən demirəm, amma mən burada kamera qabağında oturub, yəni loğa, mən belə sürmüşəm, elə sürmüşəm. Yəni bu peşmançılıqlardır bu. Deməli dostlar, bugünkü qonağımız köhnələrin avtoşu, avtoxuliqan, Səxavət 515 və yaxud Alabaş. Oh Lord, here we go again, I just dropped two, drop two, drop two, drop. Alabaş niyə? Səxavət 515, SS 515. Mən, qardaşım, var. Var, bunu istərdim, məlumat verədim. Mənim adım Səxavətdir. Alabaş, mən ləqəb kimi, yəni maşınıma deyiblər mənim Alabaş. Mənim o vaxtı maşınım var idi. O qədər maşını, yəni, vurmuşdum ki, maşın, yəni, salamat yeri yox idi. Nə maşın idi? 06 idi. O vaxt, birinci 06-dan başlamışam mən. O vaxt, deməli, 06-nın köhnə 06 idi. Maşını o qədər, yəni sırf mən maşını sürməyə o maşının üstündə öyrənmişəm. Sürürdüm maşını, yəni sırf sürüşü onun üstündə öyrənmişəm. Neçə yaşında? Mən 16-17 yaşında. Mənim durum indi deyim 13 yaşımda, mənim 35 yaşım var indi. Adam var deyir, mən gedim idmanla məşğul olum, mən gedim oxuyum, mən falan. Mənim oxumağım da, idmanım da, hər şeyim maşın olur. Hamı sürə bilər maşın. Hamma maşın sürməklə məşğul ola bilər. Xuliqan deyiləm, avtoş da deyiləm mən. Mən maşın sürənəm. Konkret mən şəhərdə tanıyanlar da tanıyır, bilənlər də bilir ki, mən necə maşın sürmüşəm, necə. Bütün sürənlər, böyüyündən tutmuş kiçiyinə kimi, hamısı tanıyır məni. Hamısı. Ömrüm şəhərdə keçib. Necə maşın sürmüsən, misal? Mən maşın Alabaşdan gəldik, çıxdıq bura. Alabaş, məsəl üçün, maşına deyirdilər. Mənim maşınım çox alabılaydı. Yəni, damına kimi şifaflövqa var idi. Hamı deyirdi ki, apar bu Alabaşı kraskalatdı da, bu nədir? Uzaqdan seçilirdi ki, Alabaş gəl, maşın Alabaş idi konkret. Sonra oyla çox pis avariya düşdüm. Yəni, çox pis avariya düşdüm. Maşın əmələ gəlmədi. Verdiyi metalloma. Verdiyi maşın getdi, ad qaldı, ləqəb qaldı mənim üstümdə. Hamı Səxavət demirdi. Elə bir ki, dostlarım deyirdi, mən şeydim. Bu deyə-deyə-deyə-deyə bu cə yayıldı. Hamı deyirdi ki, məni tanımayanlar. Deyirdi ki, biz istəyirik ki, o adamı görək. Görək ki, onun saçında canında harada alabar, ona alabaş deyilir. Ağzat var da, başa düşdün. Deyir, mən görəndən sonra hamı deyir ki, valla sən sürüşdə zatı görürdük, belə axtarırdıq ki, görək onun baharasında alabar, buna alabaş deyirlər. Və yaxud da deyirdi ki, mən çox arıq olmuşam, çox arıq olmuşam da, yəni şəkillərimi göstərsəm, tanımarsan ki, bu sənsən. Uşaqlar deyirdi ki, baxırdıq, deyirdi, bu belə iri yarı da, bir böyük bir adam da deyir ki, yəni bunun alabaş desin, və yaxud nəsə belə bir şey. Belə başladı da mənim həyatım. Do drop. Oh Lord, here we go again, I just dropped two tabs and I lost my friends. Oh Lord, here we go again, I just dropped two tabs and I lost my friends. I'm like... Biz bez pantofi sürüş sürmürdük. Var sürən, var nə bilim, var avtoş, var nətər deyim, maşın dəli kimi sevən də, var sürən, var şov göstərən. Başa düşdün? Mən şov göstərməyi sevməmişəm.
Mən yani əlimdə kamera bütün günü necə deyim şəhərdə gəzməmişəm ki, mən bir dənə zimek eləyim və ya bir dənə təkər qaldırım, kimsə məni çəksin. Mən kimsə çəkib ha vaxtsa, nə bilim videomu və yaxud arxada gələn maşın çıxardıb çəkib, yani belə şeylər olub. Yani mən heç vaxtı özümü reklam eləməyi sevməmişəm. Həyatımda birinci dəfədir ki, kamera qabağına otururam. Yani belə bir şey olmayıb. Bu günə kimi mən heç kim. Başqa adamlar da təklif eləyib. Yani sənə mən tanıyıram, videolarıma baxıram, bəyənirəm, böyük hörmətim var, həqiqətən, Allahın olsun. Sən gözəl bir iş görürsən, sən gördüyün işi, yəni heç bir Azərbaycanda blogger görmür də, yəni sən gördüyün işi super işdir. Yəni, ne dedim, şablon da öldü, sən gördüyün iş elədi ki, yəni həqiqətən anaları sevindirirsən, o narkomaniyada bir heylə köməkliklər edirsən, mən baxıram, həqiqətən halal olsun sən, Allah sənə məqsədi və çatdırsın, uğrun bol olsun. Mən demirəm, amma mən burada kamera qabağında oturub, yəni loğa, mən belə sürmüşəm, elə sürmüşəm, yəni bu peşmançılıqlardır bu. Ən pis sürüşləri biz sürmüşük. Yəni mən sürmüşəm, mən o sürüşün içində olmuşam, ən pis, ən acımasız sürüşlər bizdə olub. Yəni, necə, pis sürüş necə olur, yəni acımasız necə olur? Acımasız bizə necə, insan elə bilginən ki, biz rula otururduq, mən şəxsən özümdən deyim, mən rula otururdum, rula oturanda, yəni mən o maşını elə sürməliydim ki, mən ölməyim. Yəni mənim sürüşüm belə olub. Mən o maşını elə idarə eləməliyəm ki, mən ölməyim. Yəni elə bil ki, çıxırsan 5-ci mərtəbəyə, özünü yerə elə atıqcınan ki, ölmə, sağ qal. Gecə 4-də, 5-də səhərə yaxın gəlirdi evə, yatırdım. Səhər dururdun, insan yuxudan duranda iş haqqında fikirləşməlidir ki, mən bir gün durmuşam, gedim 5 manat pul qazanım. Ha, mən dururdum yuxudan, nədir mənim? Ha, bir gün görə, o vaxt bu işlərə baxan, necə deyim, araçılar var idi, maklerlər deyə. Sırf yani, sürənlərin arasını düzəldən. Yəni, heç kim, ha, o vaxt elə idi. Yəni, sən heç kim durduq yerdə, məsələn, sən sürənsən, mən sənə deyirəm, malikə oturaq sürək. Yəni, belə söhbət ola bilməzdi. Səndən mənə söz gətirirdilər. Nail deyir ki, Allah şəhərdə bir nömrə özüməm, onu mənə deyə bilərlər. Deyirdim, nə danışırsan, gətir onu belə qırım, onu elə qırım. Onu mən özümə yedirmirdim. Yəni, bunlar olurdu, həqiqətən, Allahın da olsun. İyi, bir sənə necə bir şey yaranırdı? Sənə də gəlib mənim haqqımda bir sənə deyirdilər. Deyirdilər ki, Səxavət deyir ki, onu bir sənə qararam, o sürüşə həsrət qoyaram, onu belə eləyərəm. İyi, ikimizin arasında belə şeylər yaradırdılar. Yəni, yaranırdı, iyi. Sən tərəfdən bir 10 nəfər, o tərəfdən da hər şey danışılırdı, sürüş başlayırdı. Elə bir hadisə kimdən olub, hansı sürət? Çox adamdan olub. Məsəl üçün, mən bir dənə belə bir şey deyim, mən avariyadan təzə çıxmışdım, çox pis avariyada düşmüşdüm. Mən pis avariyalarım olub, bir dənə avariyanı danışım, sonra onun haqqda danışaram, mən çox pis avariyalarım olub. Şəhərdə demək olar ki, ən pis avariyaları mən eləmişəm. Çünki nəyə görə? Sürüş üç şey istəyir. Ürək, ağıl. Bir də pulun olmalıdır. Sürüş sürürsənsə, sənin ürəyin olmalıdır. Burada elə bir şeylər ola bilər ki, sən orada ürək eləməlisən girmək üçün. Yəni, gəlirsən 150 ilə, 160 ilə elə bir moment yaranır ki, məsəl üçün kamaz gedir, maşın gedir. Sən ya tormuza otursan, daldakı sən gəlib keçəcək, ya da girməlisən ora. Sən ürək eləyib orada risk eləməlisən. O da riskdir. Yəni, yarı-yarıya ölüm də, yəni budur. Bizim həyatımız bu olur. Pul da nəyə lazımdır? Pul, qardaş, maşındır. Yəni, sən bu işə girmisənsə, sənin maşının vuruldu, onu düzəltməyə pul lazımdır. Yəni, bir dənə bir yerinə bir şey oldu, apardın, məsələn, 300 manat, 400 manat, 500 manat. Amma bunlar yoxdursa, sən yalandan bir dənə məhlədə zimeyka ilə diyan yerində də, yəni sən ilk dör bu iş. Sürə bilərsən, yenə deyirəm, bəxtin gətirə bilər. Mən o qədər uğursuzluqlarım olub, and olsun Allaha. Mən maşını, yəni necə deyim, özümdən çox istəyirəm. Yəni, çox sevirdim. Mən maşına baxdığım qədər, heç inansan, bir yerim ağrıyırdı, mən həkimə getmirdim, amma maşının bir yerinə bir şey olanda mən onun axarı düzəltməliydim. O, olmalı idi məndə. Mənim maşınımda heç kim nə siqaret çəkə bilərdi, nə yağlı əlinə, nə bilim, haradasa nəsə yemirsən, gəl otur, yana. Mən elə şeylərdə çox vasvasıyam. Hə, yəni, indi biraz elə şeylərdə soyuyub, amma məndə elə, mən siqaret çəkən deyiləm, amma kimsə siqaret çəksin, gözdə bu siqaretə atım, oturum, yox. Deyəm, biraz nəfəs al, nəfəsindən də təmizlənsin, zor oldu, salona çökər. 07-nin, biz o vaxt gedib 07-ni alırdıq. Deməli, mən 07-nin çölü var, ha. 07-nin çölü mənə maraqlı deyil idi. Yəni, o sürüşdür də, adi bir idmançı çıxır,
döyüşür. Döyüşdüyü yerdə ona yumruq da dəyəcək, ağzı da partlayacaq. Bu da mənim sənətim. Mən çıxıramsa sürməyə, cızılacaq da, qopacaq da, nəsə olacaq o maşına. Prosto amma salonda mən otururam axı, salon təmiz olmalıdır, sivej olmalıdır, rul parıldamamalıdır. Mən işte nəm bir dənə Marley ilə sildirirdim, vsyo. Yəni o parıldasın, o filan, o bəhmən. Onun iyi var, 07-nin içindəki iyi idi, bax, bizi yoldan çıxardan. İnanırsan, o zavoddan gəlirdi, elə bir ki, zavod bilirdi ki, mən bunu Azərbaycana göndərəm. O qoxu elə bir qoxu idi ki, o qoxun getməmək üçün, inanırsan, nələr eləmirdik ki, bu qoxu getməsin. Ki, yəni, mən şüşəni açmaq nə deməkdir? Şüşəni açarıq, salonda iyi dağılar, şüşə bir damca açılmalıdır. Loğalanmıram, leş maşın, nə bilim, dağılmış maşın sevməmişəm sürüm çıxım, o avaralıqdır. Məndə hər şey solidni, çotq olmalıdır ki, mən çıxım şəhərdə, yəni görsünlər ki, mənim də maşımda səliqə var, zəhmən var. Hər şey öz qaydasında. Sürəndə də yəni biz hörmətlə sürmüşük, valla. Yenə deyirəm, mən günüz vaxtı geyib hansısa probkada, yol boşalanda bir çıxmışıq şəhərə, nə bilim, müəyyən bir yerlərdə sürüşlərimiz olub, sürmüşük. Demirəm, mən səhv eləmişik. Valla, həqiqətən böyük bir şeydir, bu bir səhvdir. Yəni, prosto bura çıxıb danışmıram ki, kimsə baxsın, fərəhlənsin, desin ki, əşi, zordur, elə biz də çıxıb. Mən burada çıxıb bunu danışmağımın səbəbi odur ki, məndə o vaxtı, o vaxtı belə şeylər yox idi. O vaxtı belə şeylər çəkilsəydi, o vaxtı belə şeylər görsəydi, biz də baxardıq. O vaxtı sosial şəbəkələrdə bu qədər inkişaf eləməmişdi, yəni bu qədər şey yox idi. Yəni, o vaxt belə şeylər olsaydı, biz də baxardıq, görərdik ki, məsəl üçün, bu bədbaxtçılıq baş verib, o bədbaxtçılıq baş verib. Hansı bədbaxtçılığı baş verib, danış bədbaxtçılığı. Qardaş, bədbaxtçılığım elə bu, yenə deyim, insan var, yenə deyirəm, gözəl bir yol seçir, gedir o yolun arxasında, yəni nəsə, bir dənə bağışdır, bir qurtum su için boğazım durudu. İnsan var, hansısa bir yolu seçir, gedir o yolun arxasında, uğur qazanır, xeyir tapır. İnsanda var, bizim kimi bir yolu seçir, avaralıqdır bu. Yəni, bir sənə de, konkret çıxırsan, idman növünə çevrilə, yəni idman kimi ola, mən inanırsan, geyib yataram onun qapısında, çıxmaram da, yəni mənim o qədər həvəsim var, o qədər. Amma mən bu şeylərdən xeyir tapmamışam, heç vaxtı. O qədər bədbaxt hadisələrim baş verir. İndi ayıb olmasın, bunu deyirəm. Bədənimdə mənim salamat yeri yoxdur. Hamısı cırıq-cırıq, dağım-dağım. Mən o qədər əməliyyatlar keçmişəm. Nə bilim, qabırğam girilib, qırılıb, girib ciyərimə, qolum qırılıb, nə bilim, ayağım qırılıb. Hamısı avariyalarda. Elə avariyalarım olub. Yəni, bilənlər bilir də məni o maşının içindən çıxardanlar. Allahın da olsun, maşını kəsib çıxardıblar mənim maşının içindən. Yəni, əmələ gəlməyib, heç yerdən çıxarda bilməyiblər. Mən kəsib çıxardıblar yenə də. Elə də avariyalarım olub. Mən gəlib baxan, maşına baxan da, mən yəni xəstəxanada yox, morqda deyiblər ki, hansı morqa gedək ki, onun meydin götürək deyək. Yəni, elə o vəziyyətdir ki, bunun içindən salamat adam çıxar. Yəni, o vəziyyətdə olub. Bunlar hamısı bilsən nədən aslı gəlir. Yenə deyirəm, qorxu. Yəni, mən qorxmamışam, maşın sürəndə həzz almışam. Mən qorxmurdum ki, burdan keçərəm, mən nəsə olar, əzilərəm, maşınım əzilər və yaxud nəsə bir bədbaxt hadisə baş verər. Mən o rulu oturdum, mən tamam çönüb başqa adam olurdum. Mənim yanıma elə ürəkli oğlanlar oturub, Allahın da olsun. İki addımdan sonra tutub şeydən ki, saxla düşürəm. Otura bilmirdi. Mənim yanımda hələm-hələm adam otura bilmirdi. Deyir, Ceyka qardaşımız otururdu arada bir. Başqa da yəni oturanlar var idi. Onlar da yəni şey, mənim kimi psixoloji onlara şey, təsir eləmirdi o. Mən özüm sürəndə, məsəl üçün, daş kimi idim. Mən heç nədən qorxmamışam, heç bir sürüşdən. Mən Bakı şəhərində mənim qədər maşın sürən olmayıb. Mənim qədər, yəni qonqada, qonqanı deyirəm ki, yəni sürüşlər təyin eləminə olmayıb. Çünki mən heç kimi atqaz eləməmişəm. Uşaqlar var, maşınları gizlədirdilər, ad çıxardıblar, sürəndilər. Maşınları gizlədirdilər falan və gəlirdi, otururdu. Yəni bizim içimizdə maşını yoxdur. Adı çıxıb. Amma mənə bilsən nə idi? Məndə elə bir şeydi. Zəng eləyirdilər, sürən var. Deyirdim gəlsin. Falan kəs sürmək istəyir, deyirdim gəlsin. Uğurlu, uğursuz sürüşlərim olub, qardaşım. Heç kim, yenə deyirəm, özünə verinli oturub rola deyə bilməz ki, mən sürürəm. Heç bir bədbəxt hadisə baş verməyəcək, heç bir şey olmadı. Bu ruldur. Mənə elə bir adamlar calayıblar ki, konkret, yəni təzə gəlib də sürüş, yəni təzə başlayır sürməyə. Mən ondan sürmüşəm, inan Allaha, yolda getdiyim yerdə, yolda getdiyim yerdə.
təkərim partlayıb. Təzə təkər abi, o bədbax, o şanssızlıqdır. Bu mənim sürüşdə çox şanssızlıqlarım olub. Çox ha, çox tərəssür şanssız olmuşam da. Yəni amma mən üstünə getmişəm da. Adam var şansı gətirmir, dala çəkilir. Amma mən üstünə getmişəm. Sürüşlərim olub, yolda sürür, amma qırıram. Bunu qırmaq, bir pavorata qıracam bunu. Allahım olsun, təkərim partlayıb, təsəvvürü qəti millət gözləyir səni ki, görək nə olacaq da, yəni Schumacher'in sürüşü olur. Mən baxıram 98-ci ildə, o Ferrari'nin əfsanəsidir də, Schumacher həqiqətən əfsanədir o adam. Schumacher'in bir dənə sürüşü olur, öz pilot yoldaşı, demək, sürüş qutarır, sürüş qutarda yağış yağır. Öz pilot yoldaşının qənədinə çırpılır, istər-istəməzə bilmədən olur da o. Təkəri çıxır, Schumacher uduzur. Yəni o şanssızlıqdır da. Yəni bax, imin o elə şanssızlıq mənim də dəfələrlə başıma. İndi Schumacher'in bir dənə o videosunda mən görmüşəm. Dəfələrlə olub, çox videoları var. Sadəcə olaraq mən onu demək istəyirəm ki, sürüşdə yəni o demək deyil ki, sən uduzdun, sən zəifsən. O qədər idmançılar, məşhur idmançılar var. Çıxır, alınmır da, gətirmir, uduzur. Uduzmuşuq sürüşdə də uduzmuşam, nə bilim, çıxmışam hardasa, amma mən dala çəkilməmişəm. Mən həmişə qabağa doğru getmişəm. Mənim dala çəkmə. Mən sadəcə olaraq o qədər şeylər itirdim. O qədər şanssızlıqlarım oldu. Müsbət tərəfi nə olub sənin üçün? Mən probka bilməmişəm. Mən probkada mən konkret qalmamışam. Yəni mən bunu deyim. Bir də dəfələrlə olub məsəl üçün çox adama köməyim dəyib. Maşındır məsəl üçün yolda getdiyim yerdə bir dəfə gördüm ki, bir nəfəri bıçaqlayıblar. Mal Allaha and olsun. Qan içində qan bilsən bəlkə 7-8 dənə bıçaq vurmuşlar ona. Yerdə qan aparırdı da onu. Saat hardasa 5-6 baxları idi. Probka da bilirsən nətərdə, hər tərəf probka idi. Hamı işdən çıxan vaxtı idi. Mən də dayanmıram, məndə peridok belədir. Çıxmışam, mən elə bir maşına oturdum, knopkanın dördünü də vururdum. Dayanmaq söhbəti yox idi. Hardasa dayandın, bir dəqiqə, bir də gördün, göydə gedirsən də, yəni apardılar səni. Mən dayanmırdım. Gördüm, o millət yığılıb. Qaqaşın bir yeri bir qan götürüb gedir də qaqaş. Birdim böyrünə, maraq mənə ki, şu an yeni gördüm o yerdə qan. Təsəvvür və qəti skoru çağırsalar, qaqaş yəni konkret morqa gedəcəkdi də. Yəni skoru o probkada gəl, bunu apar və çıxanı. İnan Allaha, həmin, mən yenə deyirəm, baba yaxşı sözümə gətirib çıxardıram. O maşında deyirəm, mən sigeyi çəkməyə, maşının sidenikin, nə bilim, dipdiklənsin, nəsə olsun. O qaqaş qan axa-axa onu qoydum arxa sidenikə, bax, Allah haqq. Onu elə bir yollarla, elə bir protivə çıxmışdı. Harada olmuşdu? Razində, Razində. Razində? Hə, Razində. Nail, deməli, onu elə bir yollarla, mən heç skoru tanımırdım orada, harada skoru var. Onu elə bir yollarla apardım xəstəxanaya. Mən özüm düşəndə mən eşitdim ki, onun həyatında heç bir təhlükə yoxdur. Yəni, həkim də mənə dedi ki, yəni 5 dəqiqə, 10 dəqiqə o gec gəlsə, yəni ölə bilər də. Vallahi billahi. Yəni o indi baxıb burdan nəticə götürəcək, özü biləcək nə deyirəm. Hə, yəni onu apardım xəstəxanaya çatdırdım. Noel, qapını açdım ki, sidenik yəni əmələ gələsi deyil də. Sidenikin elə bir üstündən vedrə ilə qanı götürüb tökmüsən, bu belə vedrə ilə qandır. Yəni mən onda deyiləm, o problem deyil. Amma onu elədim də. Yəni o mən o həyata qayıtdım, o mənə ləzzət elədi, başa düşdün? Mən 100% öz opudumdan deyirəm ki, yollarda. Yəni onu hansısa bir skorunu çağırsaydın, o skoru gəlincə, yəni konkret o adam ölərdi də. Yəni probkaya görə deyirəm, ha skoru yəni gələrdi. Burası biraz gecikərdi. Yəni mənim kimi də inanmıram onu o sürətlə kimsə çatdırardı. Qolundakı tatuların mənası var mı? Qolumdakı tatular qardaş. Bu qardaşım, qolundakı tatu maşının nömrəsidir. Nə? 515-də iki tay dilində yazılıb. Hə. Aha. Bu da mənə aid olan sözlərdir bu heç bir. Burada da nə bilim yazılıb da mənalı şeylərdir. İndi onu incələsək gərək səhərə qədər oturaq burada. Burada da koronadır. Bir dənə koronam var. Onu o vaxtdan saxlamışam, elə qalıb da. Yəni o vaxt 515-in üstünə koronanı qoymuşdu. Yəni o çıxanda şəhərə hamı özünə Karol deyirdi, amma mən həqiqi Karol olmuşam da. Yəni bunu bilənlər bilir, kimsə indi. Kimlərlə sürmüsən? Qardaşım, biz sürüş sürmüşük, yəni yenə deyirəm,
sürüşlərim olub. Mən o vaxtı, bəs hər bir dənə söz deyim, Nail, maraqlı bir şey danışım. O vaxtı sürüşlərimiz olurdu, yəni bizi calayırdılar da, yəni kimdənsə kimi sürməyə. Bir gün mənə zəng gəldi, mən Yarbalanın adını eşitmişdim, amma özün görməmişdim. Aha. Həqiqətən görməmişdim, üzdən görməmişdim, amma adını eşitdim ki, Yarbala, Yarbala. Yəni, bir o qədər yaşlı olduğumu bilmirdim. Qardaş, nəsə dedilər ki, Yarbala səninlə sürmək istəyir, pulun 5000, 500 manatdan. Mən pul heç vaxtı qumarı sevməmişəm. Pulla oynanılan bu işə qumar sayılır da. Hə, o deyiblər, prosto bilsən necə, insan desə ki, mən pulla sürmürəm, şey, bilsən, biraz adama şey baxırdılar. Yəni, mən heç vaxtı deməmişəm ki, yox, sürmürəm. Kimsə mənə təklif eləsin ki, falan kəsən sürsən, heç vaxtı deməmişəm. Mən ondan gözləyirəm ki, o mənə bir dənə şirin şey desin, dostluq olsun. Mən heç vaxtı kimsə gəlib deməmişəm ki, gəl bura səninlə sürəcəm. Onun nəsə aşıbqası olub, nəsə deyib mənim haqqımda sürüş belə alınıb. Yarbala ilə də getdi Yarbala gün məhəlləsində bir talpa maşın. Düşdüm, spuskada dayanmışdıq, dedilər ki, Yarbala deyir ki, bəs sürürəm də nəsə, məndən də Yarbalaya gəlib deyiblər. Va, gördüm, Yarbala gəlir, bir də axsaqqal kişi gəlir üstümə. Yenə deyirəm, vallahi billahi görməmişəm izdən. Gördüm, bir axsaqqal kişi gəlir. Elə bildim ki, elə gəlir üstümə, elə bildim ki, Yarbalanın atasıdır, yəni belə mən özümdə şey yaranıb, elə bilim, Yarbalanın atasıdır, gəlir mənə deyək ki, sən mənim uşağıma neyi belə şeylər təklif edirsən və yaxud elə şeylər o qədər olub ki. O, özümü soğurtalıyıram ki, kişiyə nə deyəcəm, de. Kişi gəlir ki, mən Yarbala falan görüşdüm, dedim, belə qaldım, Qurana and olsun, dedim, axsaq qal. Yəni, belə deyiblər, dedi, bala, onu kim deyib, sənə səhv deyib, mən axsaqqal adamam, mən sən sürüşdü, o vaxt mən bir dənə avari eləmişdim, çox pis avariyaydı, yəni, Allah uzaq eləsin, çox dəhşətli bir şeydi, yəni, soqlarımı çıxartmışdılar maşına, elə bir vəziyyətdə də. Darbala deyir ki, mən sən avariyanla da gəlmişdim, sən yox idin orada, yəni, mən baxdım sənə, yəni, belə şey ola bilməz də, yəni, dedim, görüşdük, yəni onunla tanışdığımız oldu. Bizim şəhərdə bir dənə belə bir şey vardı. Bizim şəhərdə de, Jacob məndən yaxşı tanıyır hamısın. Bizim şəhərdə, yəni yığışırdıq, yığışdığımız bir dənə kurb vardı. Yenə deyirəm, sürən başqaydı, şov göstərən başqaydı. O, biz şov göstərməmişik heç vaxtı. Mən Bespantovlu maşın sürməmişəm. Mənim sürdüyüm maşın, mən heç vaxt məhlənin arasında, nə bilim, kiməsə narahatçılıq verim, kiminsə, nə bilim, evində yatıb, mən gəlim, nəsə bir pis hərəkət eləyim. Yəni, o məndə olmayıb. O 5 mərtəbədə o vaxt yadıva düşür, şovlar gedirdi. İnan Allaha, mən orada bir dəfə olmamışam. Bir dəfə mən olmamışam. Öz sürən qardaşlar var, onların da adını and içərəm ki, onlar da olmayıb. Orada hamısı, nə bilim, ya, çıxırdılar, yəni, millət yığılırdı deyin. Cəmaat çıxırdı, inansan, girirdilər qurğa, nə bilim, biri oradan bir, biri buradan, hərə bir şey yaradırdı. Orada bir yan biz olmamışıq, biz, yəni bizim adımız çıxırdı. Deyirdilər ki, falan kəsdə, amma biz yox uyduq. Sürmək də, yəni biz yenə deyirəm, şəhərə yığışırdıq, Nail. Bizim bir dənə oturacaq yerimiz var idi. Otururduq çay evində, qəlyanımızı çəkirdi, söhbət edirdi, sürüşlər olurdu, bizi çağırırdılar. Rayonlara, biz gedirdik Tovuza. O vaxt rəhmətli Saşa var idi. Eşitmirsən, eşitməmsən, Saşa çox güclü. Onu Bobli-dən sorsan, sənə deyərdi, o Bobli ilə dostu idi. Çox qəşəng sürən idi. Çox da belə ürəkli oğlan idi. Onunla mənim aram çox yaxşı idi. Sürmüşük, onunla nə tər sürmüşük. Yəni, qırmaqdan sürməmişik. Elə belə yəni çıxıb sürmüşük. Mən o vaxt Tovuza çağırmışdı. Tovuzda yəni onunla sürüşlərimiz olub. Yəni bizi qonaq çağırmışdılar. Gəncədə olub sürüşlərimiz, yəni sürmüşük onunla. Ha, sonra rəhmətə getdi, Allah rəhmət eləsin, çox yaxşı oğlan idi. Ha, o yaxşı sürən idi. Bax, Bobli deyirsən, Bobli yəni konkret, o da yəni bu yolun yolçusuydu, yəni həqiqətən. Görmüşsən sürüşlərini? Ha, sürüşlərini də görmüşəm, Bobli ilə münasibətimiz var, çox yaxın deyil, amma belə sürüşdə, söhbətlərdə zat da bir yerdə olmuşuq da, yəni sürüş söhbətində zat da. Konkret mən onu bəyənirəm, yəni Bobli, Bobli olub. Deyir, iki də öldür, haqqın yemə. İndi mən durumu onun haqqında. Amma oğlanlar var, yəni yenə deyirəm, sürüş sürübləri, yəni dadiba gedə bilməyiblər. Yəni necə deyim, o da ürək istəyir, valla.
sən elə adamların adları çəkilmir ki, yəni bu şeylər var ha. Yəni əziyyəti olan oğlanlar olub, əziyyəti olan. Biraz bizim sənətdə paxıllıq çoxdur valla. Hamı bir-birinin paxıllığını çəkir. Kimsə yaxşı sürür, deyirlər hani plan vaxtı, plan şeydə, plan şey olub, nə bilim, nəsə bir calayırlar da arxasına. Amma valla hamı bir-birinə dəstək olmalıdır, hamı bir-birinə. Bu şey yəni konkret səhv idi. Yəni səhv bir şeydir bu küçə sürüşü. Mən konkret neçə ildir qutarmışam bu şeylə, sürmürəm. Bir dənə Nivam var idi, aldım, sürürdüm, gördüm, gicləmək istəyirəm. Konkret, Nissan ata sürürəm. Onlar hamısı adamı yoldan çıxardan şeylərdir, başa düşdün. Mən bu ilə rahatam. Mən şəxsən keçdiyim yerdən, şəhərdə elə yerlər var idi, biz oradan keçdiyimiz yerdən yarım saat Peredonun maklatkanın iyisi getmirdi. Yəni orada bilinirdi ki, mən keçmişəm orada. Yəni biz konkret kino çəkmişik də, bizim sürüşlərimiz kino olub. Mən xəstəxanada yatırdım, xəstəxanada. Mənə zəng eləyirdilər ki, sürüş var, sürmək istəyən var. Mən o xəstə vəziyyətimdə, əməliyyatdan çıxmış vəziyyətimdə dururdum xəstəxana, o vaxt xəstəxanaların gecə qapılarını bağlayırdılar ki, xəstələr içərə çıxmasın. Mən pəncərədən qaçırdım. Otururdum, maşınım da xəstəxananın həyətində olurdu. İndi o həkimlər də baxar yəqin ki buna. Yəni mən həkimlər belə danlayırdı bu şeylərimə görə. Mən qaçırdım, gedirdim, sürüş sürürdüm. Yəni mənim heç bir sözümdə yəni yalan yoxdur. Yəni CK Allah şahidi ordadır, oturub. Yəni həyat buydu da. Bizim üçün bir sənədir. Bu gün varsan, səhər yoxsan, buydu. Yəni mən sadəcə olaraq sürüş sürmüşük, sürdüyümüz sürüş nə bizə xeyir verib, nə ətrafa. Yəni bu heç nədir. Sən deyirsən, niyə dayandın? Yəni bu xeyirli iş olsa, pul qazansam və yaxud nəsə bir qabağa getməli bir şey olsa, gedərəm axıradırım. Həmin ürəkdə öl məndə, başqa ürək qoyublar, həmin ürəkdir, həmin qoldur, həmin səxavətəm mən. Yəni gedərəm dalınca. Mən gördüm ki, xeyri yoxdur. Əlbəttə gördüm, daha o şey, mən neçə dənə maşınlar itirdim, nə qədər qəzalardan düşdüm, nə qədər ölümlərdən qayıtdım, nə qədər... İnsan o demək deyil, səhv eləyir, o səhvə axıra... Bax, adam, oğlan ona deyirəm ki, yəni elədiyi səhvi yarıda saxlasın, düz yola getsin. Özümə ziyan vurmuşam. Elədiyim bütün qəzalarında, elədiyim bütün narişeniyalarında hamısının cəzasını çəkmişəm. İstər dövlət tərəfdən, istər öz tərəfimdən. Hamısının cəzasını çəkmişəm və dayanmışam. Peşmançılıq. Peşmançılıqdır, qardaş bu. Bu kimsə oturub burada deyir ki, gəlin, sürəyə plan eləyək, bəhmin. Qardaş, bunun xeyri yoxdur. Biz o vaxtı, o vaxtı. Bax, Yarbala gəlin vaxtında şəhər boş idi. Kamera yox idi, şəhər boş idi, orada sürmək rahat idi. Daha, bizim vaxtımızda daha çətindir. İndiki vaxtda vapşey çətindir. Maşınlar çoxdur, əhali çoxalıb, kameralar çoxalıb, diqqət çoxalıb, bu şeyin üstünə düşüblər. Adi, mən bu dəqiqə mən kimsə gəlir nəsə bir şey edir yanımda, nömrəni tanıyırlar, verirlər, görürəm də gecə gedirsən, başda gicliyə eləməyə zədə ora-bura. İnansan, eləsi olub saxlayıb başa salmışam. Yəni, durum indən sonra mənə yaraşmaz. Mən durum, nə bilim, o avtoş deyiləm, valla biz avtoş olmamışıq, quranaq. Mən avtoş nədir, mən bilmirəm, avtoş nə deməkdir? Nə mənəyə gəl, kim çıxardı bu sözü? Avtoş, avtoş nədir? Qardaş, mənim gül kimi sənətim olub, mən maşın sürmüşəm. Kəş bunu idmana çevirələr, bunu idman növünə şeylər. Mənə gəlim, hansısa bir ölkədə nəsə bir uğurla qayıdım, bayrağımızı qaldım. Nəsə bir uğurla qayıdım Azərbaycana, mənə baxsınlar, desinlər, halaldır bana. Yoxsa mən durum küçələrdə nəsə bir hərəkət mənə yaraşmaz. Mən sevinirəm ki, bu şey nöqtəsi biz qoyduq. Bizdən sonra da inanmıram bu şeyi davam elə. Sən sizi də qoydunuz. Mən 2011-də. 2011-də tamamilə dayandırdım bunu. Yəni, konkret dayandırdım. 2012-də, əstəğfurullah, 2012-də mən tamamilə saxladım bunu. Sürmədim. Yəni, 07-ni ləğv elədim də. Yəni, 07-ni ləğv elədim, dedim, mən bir də 07 sürməyəm. Mən 07 görəndə, o, bəzən dostum gəlir 07 ilə, nə bilim, mənə çağırırlar, otururuq maşının içində, 07-si var. Deyir, düşün, bir dənə otur da, deyirəm, o tərəfə dur da, mənlik deyil. Yəni, bilsən necə, narkomana şprisi çəkirsən, malı verirsən, qoyursan qabağına, çəkirsən qırağa, inansan, mən beynimdən keçir. O, istər-istəməz, əl örgəşir, bir adam istəyir. Deyirsən, inamarkadır, qoyuram
suyu böyrümə belə gedirəm də böyrədə. İnanırsan, bəzən yolda putulkayla öz-özümə məşq eləyirəm. Bax belə Allah, yəni əl istər istəməz eləyir. Yəni bunlar yaşayıram, bunun dediyim şeylərdir. Elədiyim şeylərdir. Yəni, lazımsız şeylərdir də. Yəni oldu, bu şeydə uğur qazanmaq lazımdır. Uğur qazanmamısansa, yəni sənə heç kim dəstəkləmirsə, birinci növbədə səni dövlət dəstəkləməlidir bu şeydə. Sən bu dövlət bu şeyə protivdirsə, sən dala çəkilməlisən. Elədiyimizi eləmişik, cəzasını çəkmişik və heç kimə də məsləhət görmürəm ki, bu şeyin arxasında getsin. Bakıda o vaxtlar, hı, sizin vaxtınızda deyək, sürənlər olur. Yəni tək sən sürən olmamısın. Əlbəttə ki, mən tək olsam marağı da olmaz. Amma sürənlərin içində hansının sürməyi sənə ləzzət edib? Demirsən ki, mənə bir dənə bunu sürməyə ləzzət edib. Qardaşım, mən belə bir şey deyim. Özündən başqa da, özündən başqa kimin sürməyi? Sürüş bilsən. Sürənlərin içində yenə deyirəm, bax, Hamletdir, məhlə uşağımdır da, indi o bizim adımızı çəkməsə də, biz onun adını çəkirik də, biz baxıl deyilik. Hamletdir, yəni onun indi deməsəm, mən baxıllıq eləmiş olaram. Ona görə çəkirəm adını, Hamletdir. Qardaşım, bax, belə bir ad deyəcəm sənə, Mənti var idi, Çapayev uşağı, tanıyar. İçmişəm, Mənti. O həm İnsanlıq dərəcədə qızıl oğlandı. Həm sürüş dərəcəsində qəşəng sürür, bəyənirəm. Yəni bir sənə də əziyyəti çəkən uşaqları deyirəm. Çıxanlar başqadır. Yəni Bobilin özüdür qardaşım. İndi bizim vaxtımızda sürməsə də, amma onun elə sürüb ki, onun sürüşü indi bizim vaxtımıza qədər gəlib çatıb. Bizim sürüşlərimiz hörmətsiz olmuyor. Bizi polis tutanda da hörmət eləyirdi bizə. Yəni bir sənə də biri var, polis səni tutur. Bir sənətər aparır, biri də var ki, səni tutur, səni cərməvə eləyir, cərmə eləyir səni. Amma sənə, yəni nətər deyim, mədəniyyətlə yola salır. Başa düşdün. Amma oğlanlar da vardı ki, sürüş sürürdülər, özlərini hörmət eləmirdilər. İndi onlar da özləri bilərlər. Mən onlara nə deyim? Şimdi bir də başqa bu uşaqlardır, nə bilim, sürməyə meyil olanlar. Mən bura çıxmamışam, yenə deyirəm, kiminsə çağırım ki, davay sürün, davay şeyin sıfır dərəcəsini dala çəkilsin. Yəni, konkret dala çəkilsin. Kimsə meyli varsa, onu çalışsın, başqa şeyə yönətsin. Valla, mən yenə deyirəm, o vaxtı belə bir şey olsaydım, mən baxıb nəsə nəticə çıxardardım Qurana. Yəni, bədbaxt olarlar, valla. İndiki devirdə vabşi bədbaxtılıqdır. Konkret uzaq dursunlar. İdman, inşallah, idman növü açılar. Mən özüm də orada olacam, açılsa, inşallah. Bura Azad Həyat Rehabilitasiya Mərkəzidir. Narkomaniyadan əziyyət çəkən hər bir kəsin ümid yeri buradır. Sağalmaq üçün buranı tövsiyə edirəm. Salam, salam. Necəsiniz? Nə var, nə yox? Canavarlar. Həmid müəllim Azad Həyat Rehabilitasiya Mərkəzinin rəhbəridir. 2 ildən yuxarıdır Azərbaycan Respublikasında biz bu fəaliyyətə başlamışıq və çıxış yolumuz var. Zulo istifadə etmişəm. Valideynlərə səslənirəm ki, uşağınızın narkotika verdiyi pulu elə müalicəyə versəz, yəni özünüz də nəticəsini görəsiniz. Sağalmaq olur da, reabilitasiya mərkəzində. Burada olur, başqa yerdə olmur qardaşım. Qoca, bəli. Neçə vaxtı idi istifadə edirdiniz? Səhvətin vaxtından. Bir də hal-hazırda neçə gündür buradasan? 125 gündür ayıram, heç nə istifadə etmirəm. Hər səhər heç nə axtarmıram, nə narkotika axtarıram, nə barıq axtarıram. Allahın da olsun çıxış yolu var. Bəli, elə isə dostlar, siz də tələsin və sağalmağın yolu reabilitasiya mərkəzidir. Elə bu an zəng eləyin və sağlam həyatı yaşayın. Sponsor Azad Həyat, Narkomaniya və Alkoqalizmin Müalicəsi Mərkəzi.